Əvvəla salam olsun bizim bütün izləyicilərimizə. Bu günlər dekabrın 1-i 2025-ci il sizə pulsuz olaraq xidmət göstəririk. Evin bu fasad hissəsindən başlamışam. Pulsuz. Pulsuz nə demək istəyirəm? Yəni ki, siz bu evi alsanız, yəni vasitəçi pul ödəmirsiniz. Pulsuz da, pulsuz biz sizə xidmət edirik. Gəlirsiniz, ev sahibi ilə danışırsınız, alırsınız. Heç bizimlə görüşməsəniz də olar. Bax, belə bir gözəl 4 otaq, şirin, qupçalı evdir. Yəni sizə qısa məlumat verirəm də, qısa. Yəni onsuz bundan uzun da məlumat yoxdur, amma qısa. Yəni 4 otaq, qupçalı, qiyməti 125 min manat. Bax, belə iki tərəfli yolla həyət evidir. Yəni demək olar ki, bu ev siz görməmisiniz. Yəni bu modeldə ev sizə rast gəlmir. Bu ilk olaraq bax budur. Bunun hər iki tərəfi yoldur. Bax, bu hissəsi də yoldur, o hissəsi də yoldur. İndi yenə çıxıb çölü çəkərəm. Bax, belə girən kimi təmiz istif oldu bu vəziyyətdə. Yəni hər şeyi mən o birinci sinif uşaqları kimi sizə başa salmaq istəmirəm. Hər şeyi görürsünüz özünüz. Bax, burada 10 kvadrat belə mətbəxti var. Burada da bir 25 kvadrat qonaq otağı var. Mən sizə bunun ölçülərini deyirəm ki, siz rahat olun. Bax, burada da qardırobu var və çıxırıq yuxarı. Mən qısa-qısa çəkirəm ki, sizin gözünüz yorulmasın. Bax, burada 3 dənə yataq otağı. Demək, sağda sanitardır. Biri otaq, 2 otaq, bu da 3 otaq. İndi sağda sanitardan başlayaq. Burada geniş bunun sanitarı var. Bax, burada da böyük yataq otağı var. Bax, görürsünüz, hər otaq işıqlıdır, pəncərəsi də böyükdür. Burada da belə bunun böyük pəncərə ilə, bax, pəncərənin özü baxanda çox böyük görüntüsü var. Yəni Bakı şəhərinə görüntüsü var. Mən çox tərifləmək istəmirəm. Çünki tərifə də ehtiyac yoxdur. Siz özünüzə ev alırsınız, siz bunu gəlib baxıb bəyənməlisiniz. Çünki özünüzə burada yurd edirsiniz. Bax, belə. Ən balaca otağı budur, bu da 10 kvadrat olar. Bu da bunun eyvanıdır. Bax, gördüyünüz kimi çox gözəl metlaqla üzlərini. Bax, həyət çəkirəm. Bax, budur. Bax, bu da görüntüsü. Mas hazırda tam storun yuxarı tərəfinə düşür. Qubadlı məktəbinə də yaxındır. Bax, belə. İki tərəfi də yoldur. Bax, burası da yoldur, orası da yoldur. Nəsə qiymətini dedim, yenə sonda deyirəm. 125 min manatdır, qupçalıdır, 4 otaqdır. Kimə maraqlıdırsa bizimlə əlaqə saxlasın. Çıxıb yenə çölü çəkirəm mən. Bax, bu da evin çöl hissəsi, hörmətli izləyicilər. Sizə uzun-uzun danışmadım, çox belə qısa məlumat verdim. Bax, gördüyünüz kimi ev budur, hər iki tərəfi yoldur. Bax, görürsünüz. Bax, buradan tam stora gedir, 300 metr olar tam stora. Bax, belə. Bu vəziyyətdə evdir. Sizə kim maraqlı olsa zəng eləyin bizə.